Ay xalq, ay millət, ay kütlə, da bilmirəm ey nə deyim sizə. Danışanda da mənə vətən xaini deyirsiniz. Bir dənə bu videoya diqqətlə baxın, sonra mən dalını gətirəcəm. Baxın, dünən Biləcəriyə şəhid gəlib, əskərimizin şəhid, şəhid olub. İndi necə olub, sizə sübut eləyəcəm mən. Baxın. Kolu qara, boğazı qara. 11-in yarısı atı ilə danışıb, sağlam adam. Atasına deyib, mənə filan şeylər gət yeməyə. Bir gün içində əskəri döyə-döyə öldürüblər ha. Döyə-döyə əskəri öldürüblər. Yalandan da adım qoyublar ki, əskər gör komadan ayılmayıbdır. Yalana baxın ha. Ay millət, görürsünüzmü? Deyir ki, nə deyir? Deyir, əskərin boynu, qolu, boğazı, hamısı deyir, göm-göy edir, cızıq-cızıq. İndi mən sizə sual verirəm. Ay bədbax xalq, ay bədbax xalq. Dünyanın hansı yerində ay bu qədər əskər ölümü var, qardaş? Mənə bir dənə deyin da bunu da. Bir gün içində, bir günün içində Qubaya şəhid gəlir, Salyana şəhid gəlir, Biləcəriyə şəhid gəlir. Ay bu dünyanın hansı yerində belə bir şey var? Bəlkə Ermənistanda belə bir şey var. Hər gün, bir gün içində 3 dənə əskər, 19 yaşı var. A bu niyə yaşadı, nə gördü axı? A nə qədər deyirəm belə, qışqıra-qışqıra danışmayayım, əsəbləşməyim. Amma olmur, başa düşmürsünüz, olmur. A belə bir şey ola bilər, qardaş. Ay kasıblar, a balalarınıza yazınız gəlmir sizin. Hə? A 18 il zülümlə, zillətlə oğul övladı böyüdürsünüz. Bu uğurlaş İlham Əliyev, bu əxlaqsız Mehriman Əliyevə 18 ay baxa bilmir sənin övladına, qardaş. Bu nə yaşayışda yaşayırsan? Danışanda da baxırsan kommentlərə, hamı İlham Əliyevə yaltaqlıq edir. Dəmir yumruq, İlhamın yerinə kim gələcək? Canlı azıza gələcək, kəndimizdəki boz eşək gələcək onun yerinə prezident. Sizin xoşunuza gəlir, ay kasıblar. Bir dəfə də nə olar bu nazirin balasının meydi gəlsin lan, ha? Bu deputatın balasının meydi gəlsin lan, ha? Niyə ancaq 30 ildə ancaq bu kasıb küsumun qapısına bu əskərin meydi gedir? O, bunun 19 yaşı var, qardaş. Bu 2020-ci ilin əvvəlində doğuldu, 2020-ci ilin ortasında öldü. Bu nə yaşadı, nə gördü? Bunun həyatı var idi, bunun gələcəyi var idi. Bu öldü getdi, qardaş. Bunun nəsil davamçı olmayacaq. Bu genosiddir də, bu soyqırım da, qardaş. Bu İlham Əliyev, bu Mehriban Əliyev bizim başımıza oynatır da, qardaş. Ay kasıblar, nə vaxt gözünüzü açacaqsınız? Danışanda da bizim adımızı qoyurlar vətən xaini, vətən xaini. Bəs dilində gözünüzü açın da, qardaş. Millət yığışıb bura, başlayırmına baxın. Bu qədər adam var burada. Orada qışqırlar, şəhidlər ölməz, zətəm, nə şəhidlər ölməz, şəhidini döyüdü, öldürüblər. Görmürsən nədir, üzü cızıq, boğazı cızıq. Bir gün üçün də sappa sağlam əskəri döyüdü, öldürüblər. Döyüdü, öldürüblər əskəri. Nə vaxta kim bu zülmə susaz? O biri əskəri deyirlər, təlimdə nə bilim, atış zamanı. Bəstirin da. Sizin xəbəriniz varmı orada, Rus xuyməramlar bizim əskərləri öldürür? Ay kasıb, bu rədd eləyin də bu ailəni daha da. 18 zülüm zillə, bir qarnı az, bir qarnı tox, ayağı yalın, bir evlat böyüdürsən, verirsən vətənə, 18 il böyütdüyə 18 ay baxa bilmir, axırda da meydini tulluyur üstə, orqanlarını da çıxarırız, belə deyək, quru cəsadın verir. Bu nəyə yaşayışdı, qardaş? Bir oyanın da, bir gözünüzü açın da. Erməni qədər olmadı, erməni bizdən qeyrətlidir Allah haqqı. Ermənistan bizdən qeyrətli xalq olub gedib, Danışanda biz belə qeyrətli xalqıq. Rədd eləyin də bu uğraş ailəni də, bu terrorist baş kəsən ailəni, bu xalqın düşmənləri. Bu genosid eləyir də, qardaş da. 18-19 yaşlı balalarımızı aparır, öldürür, atır meydin üstümüzə, deyir, vətən sağ olsun. Şəhidlər ölməz, vətən bölünməz. Şəhidlik uca zirvə. Uca zirvətsə qoy, bir dənə nazirin, deputatın balası geçsin uca zirvəyə şey olsun da. Danışanda da olursan vətən xaini, bir özünüzə gəlin, bir gözünüzə açın, bəs durun da, bu nə yaşayışdır yaşayırsınız siz? Nə bax gözünüzə açarsınız? Hamınızın qapısı döyləndə, hamınızın balasını gətirin, meydin üstünü atandı, gündə aylaqsınız, tüpürün belə yaşayışı.